Əziz bilgələr, bu dəfə sizə ümumi tarix mövzusundan növbəti izahımız Xristiyan kilsəsinin parçalanması səlib yürüşü dərsidir. Əvvəlcə biz Xristiyan kilsəsinin meydana gəlməsindən, mövcud olmasından bir iki cümlə deyirik, sonra keçirik parçalanmağına. Birinci növbədə bizim meyramın birinci əsrində birinci Xristiyan dini meydana gəlmişdir. İsa Peyğəmbərin doğuşundan etibarən həm də miladı təqvimin hesablanmağına başlanılır. Daha sonra 4-cü əsrdə, yəni 313-cü ildə Konstantin tərəfindən Roma ərazisində Xristiyan dini rəsmi ibadətə açıq elan olunur və ondan sonra Xristiyan kilsəsinin artıq Avropada genişlənməsi başlayır. Belə Konstantin özü və ondan sonraki Roma imperatorları da əslində öz nüfuzunu yaymaq üçün Xristiyan kilsəsindən istifadə edirlər. Lakin zaman elə dolanır gəlir ki, həm Roma imperatorunun parçalanmasından sonra meydana gəlmiş iki dövlət, məsələn, Bizansla Qərbi Roma, Qərbi Roma süqutundan sonra da Roma ərazisində qalmış Romanın ətrafını əhatə edən Papa vilayəti deyilən ərazidə məskunlaşan belə deyim ki, Roma papasının mövcudluğu yavaş-yavaş kilsənin parçalanmasını rəsmiləşdirməyə aparır. Yəni, hələ 1054-cü ilə qədər onsuz da kilsə parçalanmışdı. Sadəcə rəsmiləşməmişdi. Orada rəsmiləşir. 1054-də qədər onsuz da Papa Qərbi Avropada hakim mövqeydə dururdu. Şərqi Avropadakı Patriarx Yepiskop nəzarət edirdi, yəni Bizans İmperatoru. Çünki biz Bizans dərsindən keçəndə də orada nə dedik? Dedik ki, Bizans İmperatoru həm də kilsə başçısıydı. Yəni, burada da o kilsənin başçısı Bizans İmperatoru hesab olunur. Və nəhayətində 1054-cü ildə Xristiyan kilsəsi parçalanır və parçalanmanın nəticəsində iki dənə kilsə meydana gəlir, Katolik və Provaslav. Provaslav, yəni prav doğru deməkdir. Slav, Slavyan xalqlarına göndərilmiş bir şeydir. Əslində, Provaslav sözünün mənası həqiqi dindir. Katolik kilsəsi sözünün mənası ümumdünya dindir. Yəni, Provaslav sözünün mənası fikir verir indi, məsələn, Slavyan xalqların əksəriyyəti indi Provaslavlara, Provaslav kilsəsinə deyim ki, ibadət edir. Həqiqi deməkdir. Provaslav, sözü bayaq izahlədim, rus dilindən həqiqi mənasında verilir. Düzgün mənasında verilir. Hə, 1054-cü ilə bəs kilsənin parçalanmağının səbəbləri nələri idi? Parçalanmağın səbəbi o ki, məsələn, birinci növbədə bunlar arasında onsuz da bayaq dediyim kimi rəqabət var idi də. Xristiyan kilsəsini idarə etmək məqsədindən tərəflər arasında rəqabətin olması məcburiyyətdən parçalanır. Bir də ki, din sahələrindən əldə olunan gəlirlər bunların arasında növbəti bir rəqabətə gətirib çıxardı. Yəni, iqtisadi və siyasi üstünlük üstündə aralarında mübarizə başlayır. Və təkrar edirəm, bu mübarizənin nəticəsində 1054-cü ildə Xristiyan kilsəsi rəsmi olaraq yerə parçalanır. Bundan sonra indi Xristiyan kilsəsinin parçalanmasından sonra tərəflər arasında mübarizə soyuq da olsa yenə davam edir. Amma belə bir vaxtda Qərbi Avropada vəziyyət get-gedə pisləşirdi. Roma papası, onsuz da məsələn birinci katolik kilsəsindən danışım ətraflı, Roma papası onsuz da Avropanın ən varlı adamı idi. Çünki torpaqların, becərilən torpaqların üçdə biri yerləşirdi şeydə, Roma papasının nəzarətində. Eyni zamanda o əhalidən onda bir vergisi alırdı, eyni zamanda indulgensiyalar alırdı. İndulgensiya nədir? Cənnət qəbzi. Yəni insanlar gəlirdi, pul verib bu cənnət qəbzini alırdılar və fikirləşirdilər ki, əvsiyo, biz günahlarımızdan arındıq, təmizləndik və gedib cənnətə düşəcəyik. Bir də ki, onlar iyanələr var idi bayramlarda, məsələn, evlilik mərasimlərində, uşaqların olduğu mərasimlərdə gedib şeyə iyanə verirdilər, pul verirdilər kilsəyə. Bu ödənişlərin nəticəsində Roma papasının xəzinəsi dolub daşır. Amma Roma papasına biraz da pul lazım idi və o bütün belə deyim ki, dünya dinini, dünya əhalisini bir dində birləşdirib, özü də o dinə başlıq eləmək istəyir. Dəsində bunun gözü uçmur deyə Xristiyan dinindən. Sadəcə buna maraqlı olan odur ki, cəmaatı idarə eləsin, pullar yenə buna gəlsin. Və buna görə də artıq Xristiyan kilsəsinin baş verməyi labüdləşir. Xristiyan kilsəsi başlamazdan əvvəl bir kilsə ilə bağlı bir ədəbiyyat da yaratmaq lazım idi. Daha doğrusu, səlib yürüşü başlamazdan əvvəl bir ədəbiyyat da yaratmaq lazım idi. Yəni, insanları nə ilə ümidləndirib hücum edə bilərik ora. Birinci növbədə deyir ki, birinci danışırdılar dünyada həqiqətdən danışırdılar, sonra nə bilim, Xristiyan dininin aliliyindən danışırdılar. Gördülər ki, bu yaxşı qazanc gətirmir. Səlib yürüşü üçün artıq məqsəd olur Qüds şəhəri. Və bundan sonra təbliğatlarında Roma papası artıq Qüdsün adını tez-tez işlətməyə başlayır. Qüds şəhəri haqqında nə deyə bilərik? Qüds şəhəri 3 dənə dinin birləşdiyi nöqtədir. Yahudi dinin, yəni Yudaizmi, Xristiyan dininin, bir də İslamın.
Yahudilər, o üçü də bilirsən, əslində bunlar din bölünməzdən əvvəl etnik cəhətdən eyni adamlar olublar. Bunlar eyni ərazidə yaşayırlar. Ərəblərdir, Yahudilərdir, Xristianların da etnik cəhətdən bir şeyi yoxdur. Onlar belə Yahudi kökənli olublar. Və bunlar, məsələn, Yahudilər fikirləşir ki, Süleyman məbədi bu ərazidə yerləşirdi, Qüdsdə. Sonra Roma tərəfindən dağıdılıb. Ona görə Yahudilər Qüdsü müqəddəs hesab edirdilər. Məsələn, Xristianlar fikirləşirdilər ki, İsa burada dəfn olunubdur. Ona görə də onlar Qüdsü hesab edirlər, müqəddəs. Bir də ki, İslamın üçüncü, deyəsən, yoxsa ikinci ən böyük məscidi, Əl-Əqsa məscidi də bu Qüdsü ərazisində üçüncüdür. Ən, deməli, Əl-Əqsa məscidi bu ərazidə yerləşirdi. Hə, ona görə də müsəlmanlar da buranı müqəddəs hesab edirdilər. Elə Qüds sözünün mənası bir mənada ərəbdəndə müqəddəs deməkdir. Amma şəhərin digər adı Yerusəlimdir. Yəni, bir neçə yerdə bunu Yerusəlim adı ilə də görə bilərik biz. Nəhayətində gəlib çıxırıq artıq birinci Səlib yürüşünün ərəfəsinə. Ərəfə nə deməkdir? Səlib yürüşü baş verən tarixə qədər olmuş hadisələrdən söhbət gedir ərəfədən danışanda. Məsələn, birinci 1095-ci ildə Clermont məclisi keçirilir, Clermont-da. İkinci Urban çıxış edir burada. 1095-ci ildə Clermont məclisi keçirilir, Papa II. Urban cəmaatı yığır başına, əlində də qaldırır Rumkəni. Deyir ki, dostlar, bugün yığışmışıq bizim şad günümüzə, amma gün o gün olsun ki, bu şad günümüzü biz harada keçirək? Qüdsdə. Və bundan sonra Urbanın təbliğatının nəticəsində bunun ardınca birinci səlib yürüşü baş tutur. İndi o dediyim məqamla bağlı danışaq. Ümumiyyətlə bir şey deyim ki, səlib yürüşü baş verməzdən əvvəl ərazinin coğrafiyasına baxsaq, ümumiyyətlə bir xəritə üzərində bir kəlmə deyək. Bax, Bizans hal-hazırda yerləşirdi Balkan yarımadasından, Kiçik Asiya ərazisindən. Romada bildiyiniz kimi İtaliya ərazisində yerləşirdi. Bizans bu dövrdə tez-tez Səlcuqların yürüşünə məruz qalırdı. Səlcuqlar artıq 1071-ci ilə kimi 1071-ci il daxil bu ərazilərə gəlib çıxmışdılar. Ankaranı da sonra Məlikşahın dövrünü tuturlar, Konya Ankara. Və Bizans tez-tez Səlcuqların yürüşünə məruz qalır deyə Bizansa güc lazım idi, kömək lazım idi. Bizans eyni zamanda Peçeniklərin də yürüşünə məruz qalır. Bəli, mən bunu keçən dəfə Xəzər dövlətinə danışanda demişdim ki, Xəzər dövlətinə Bizansın oxşar xüsusiyyəti ola bilər ki, Peçeniklərlə mübarizə aparmışlar bu ikisi. Xəzər dövlətinə Bizansın. İndi bu yürüşlərin qarşısını almaq üçün, ümumi bir türklərin yürüşünün qarşısını almaq üçün Bizans imperatoru da Roma papasından kömək istəyir. Roma papası köməyi göndərir. Köməyi göndərməkdə məqsədi nə idi? Deyir, Latın dininin, yəni katolik dininin üstünlüyünü yenə artırmaq idi və dolayısıyla pravoslav kilsəsini özünə tabi eləmək məqsədi, ağalığını qəbul etmək məqsədi ilədir. Hansı bu yürüşlərdən biri, bəyək dedim təzdən qeyd edirəm, 1091-ci ildə baş vermişdi, Peçeniklərin yürüşünə görə papadan kömək istəyir. İndi bir məsələ var ki, Clermont məclisindən sonra 96-cı ilin yazında dəmirlə, yabayla, lopatka ilə silahlanmış səlibçiləri yığırlar, səlibçi kəndliləri. Ümumiyyətlə, 96-nın yazında birinci yürüş eləyənlər kəndlilər olur. Bu kəndlilər də kim başlıq edir? Piotr. Bax, indi bir məqam var ki, burada bizə deyir ki, səlib yürüşündə baş komandan yox idi. Qarışıq idi orduda. Amma kəndlilərə başlıq edən birinci yürüşün birinci dalğasında Piotrdur, kəndli Piotr. Bax, kəndli Piotr baş komandan deyil idi ha. Sadəcə ümumi kəndli dəstəsində başlıq edir. Bu, komandan yox idi. Bəli, baş komandan yox idi. Orduda yox idi baş komandan, ona görə də çaxnaşmalar baş verirdi. Vahid güclə hücum edə bilmirdilər. Ordun biri gedirdi, biri sonradan gəlirdi. Belə-belə şeylərə görə müəyyən qədər axsamalar yaşayırdılar. İndi bu, Piotrun başlığı altında birinci dalga yürüşünün nəticəsi pis olur. Yəni, Səlcuqlar bunları məğlubiyyətə uğradır, qovalır dala. Bunlar dala qayıdandan sonra ikinci dalga gəlir. İkinci dalgada hansı dövlətlər iştirak edir? Bunu, belə deyim, Frank dövlətinin parçalanmağı nəticəsində yaranmış dövlətlər kimi yadda saxlayarıq. 1996 sonları keçir, Fransa. Bəli, payızda. Deməli, İtaliyada, Fransada, Almaniyada. Bunu ifa sözü ilə yadda saxlayırıq. Amma bir məqam var ki, birinci yürüşlə üçüncü yürüşün arasında biraz çaşdırıcı məqam var. Çünki üçüncü yürüşdə də ifa dövlətləri var. İngiltərə, Fransa, Almaniya. Sadəcə uşaq qarışdırmamalı ki, birinci yürüşdə hücum eləyən İtaliya idi. Ona görə birinci yürüşə deyirik biz İFA, üçüncü yürüşə deyirik ki İMFA.
Yəni orada İngiltərə sözünü bilək. Başa düşdünmü? İndi yaxşı, bu ifa dövlətləri hansılardan ibarət idi? Bunu həm də dedim ki, Frank dövlətinin parçalanması nəticəsində yaranmışdı. Məsələn, İtaliya idi, Fransa idi və Almanya idi. Almanyadakı müqəddəs Roma dövləti idi həmin dövrdə Almanyada. O hücum edirdi. Müqəddəs Romanın başçılığı altında həyata keçirirdi hücum. Bəd 1096-cı ilin payızında baş vermiş ikinci dalğanın nəticəsi uğurlu olur səlibçilər üçün. Səlibi ələ keçirir, Qüdsü ələ keçirirlər və burada Qüds krallığını yaradırlar. Və bunun nəticəsində Qüds krallığıyla bərabər Tripoli, Antioxiya, Edessa kimi xristiyan bir kiçik dövlətlər də yaranır və həmin kiçik dövlətlər əslində Qüds krallığının özündən ilə asılı olurlar. Və bunun nəticəsində artıq birinci yürüşün nəticəsi olur ki, Qüds krallığı meydana gəlir. İndi gəl bu Qüds krallığının ərazisini, yəni Fələstin ərazisini göstərim hal-hazırda. Əlimlə işarə elədiyim yaşıl və qırmızı zonada yerləşir, bölgədə yerləşir. Hal-hazırda indi burada İsraillə Fələstin arasında da mübarizə gedir. Bax, bunun şimalında balaca çəhrayı rənglə işarələnmiş ərazi isə hal-hazırda Livandır ki, indi də İsrail Livan ərazisinə hücum edir. Elə Ərəb-İsrail müharibəsinin getdiyi bir vaxtda bu dərsin əslində izahını çəkilmək müəyyən qədər yerinə düşür. Səlib yürüşü, birinci səlib yürüşündən sonra vəziyyət müəyyən qədər sakitləşir. Amma, belə deyim, Səlcuq qoşunları bu məğlubiyyətlə barışmaq istəmirdilər. Ona görə də onlar fikirləşir ki, bu şeylərə bir əncam çəkmək lazımdır. Və bu əncamın nəticəsində 1147-ci ildə Mosul hakimi hücum edir, Edessanı tutur. İndi mən keçmiş köhnə dərslərimizdə əslində dolayısından demişdim ki, Mosul hakiminin yürüşünə məruz qalmaq Edessa ilə Salarilər dövlətinin oxşar xüsusiyyətidir. Çünki biz dedik ki, Mosul hakimi Salarilərə hücum edir, Salari hökmdarı Mərzban ibn Məhəmməd gedir, Slavyan, belə deyim ki, Bərdədəki Slavyan yürüşünün qarşısını ala bilmir. Yəni, bu ikisinin oxşar xüsusiyyəti kimi verilə bilər. Və Mosul hakiminin, belə deyim, Edessanı tutmağı səbəbi ilə 1147-49-cu illərdə ikinci səlib yürüşü baş verir. Yəni, ikinci səlib yürüşündə məqsəd nə idi? Edessanı azad eləmək. Səlibçilərin məqsədi buydu. Lakin ikinci səlib yürüşü də uğursuzluqla nəticələnir. Bir sıra səbəbləri vardı. İndi bir məqam yadından çıxmışdı. Yadına düşdüyündür. Bunu deyim, keçirəm, qayıdıram ona. Bu səbəblər onlar idi ki, birinci növbədə Səlcuqlar qəşəng mübarizə aparmışdılar. İkinci növbədə bura gələn qərb feodalların arasında birlik yox idi. Üçüncü növbədə Bizans kömək eləməmişdi. İndi bu Bizansın köməyi ilə bağlı bir məqam yadıma düşüb, onu deyim ki, birinci səlib yürüşü zamanı Bizans görür ki, bu Avropalılar gəlib buranı tutur da, məsələn, hansısa bir ərazini azad elədilər, istəyirlər ki, əllərində saxlasınlar. Ondan sonra bu Bizansa sərf eləmir. Çünki Bizansın fikri var idi ki, qərblər gəlsin Səlcuqları məğlubiyyətə uğratsın, onların, belə deyim ki, itirdiyi, Səlcuqların itirdiyi torpağı Bizans ələ keçirsin. Amma görür ki, Bizans tərsinə ola bilərdi. Elə qərblər gəlib özləri yerləşirlər burada. Ona görə də belə bir razılaşma əldə edir ki, bu razılaşmada nə deyir? Deyir ki, Bizans deyir, mən sənə ərzaqla, silahla təmin eləyəcəm. Sən isə mənə verəsən burada tutduğun əraziləri. Yalnız bu şərtlə, qulaq as, yatdın. Yalnız bu şərtlə Bizans ona razılıq verir. Və bu razılığın növbəti aşamalarda yürüşdə dəstək olmasına səbəb olur, amma ikinci yürüşdə onu dedim ki, dəstək olmur. Yəni, ikinci yürüş Yekunda səlibçilər üçün uğursuzluqla başa çatır. Növbə gedirik ki, Təbəriyə döyüşünə, növbədə gələn odur 1187-ci ildə. Təbəriyə döyüşü Misir Məmluku nümayəndəsi Səlahəddin Əyyubi ilə Qüds arasında baş vermişdi. Və bu Təbəriyə döyüşünün nəticəsində Səlahəddin Əyyubi Qüdsü ələ keçirir və Qüds krallığı süqut uğrayır. Və bunun nəticəsində 1189-92-ci illərdə 3-cü səlib yürüşü baş verir. 3-cü səlib yürüşündə deməli məqsəd nə imiş? Qüdsü azad eləmək. 3-cü səlib yürüşünə hansı dövlətlər başçılıq edirdi? Bu dəfə İnfa. Müqəddəs Roma. İnfadır bu dəfə. İngiltərə, Fransa, Almanya. Almanyada bayaq dedim ki, Müqəddəs Roma imperatorluğu idi. İndi bir məqam var ki, burada belə deyim, hücuma keçirlər, amma yenə də bayaq nə demişdim, baş komandan yox idi deyə. Yenə bir cəbhədən hücum eləmirlər. Məsələn, İngiltərə ilə Fransa dənizdən hücum edir. Məsələn, xəritə üzərində göstərək. Bu dövlətləri deyək də. Dedi ki, İngiltərə idi, Fransa idi, bir də Almanya idi. Üçüncü yürüşdə hücum edən dövlətlər. Bunlar dənizdən hücum edirlər, gəlirlər Qüdsə, amma Almanya, belə deyim ki, quru yolu ilə keçərək gəlmək istəyir. Və bu quru yoluna keçərək gəlməyində, məsələn, yolusu bir neçə xristiyan dövlətlərindən özünə kömək qüvvə də toplayaraq, yekunda gəlib çatır ora.
İndi bir məqam var ki, 3-cü Səlib yürüşü zamanı deyir, Alman qoşunları Konya şəhərində böyük qırğınlar törədirlər, Konya şəhərini dağıdırlar. İkinci məqam olur ki, Alman imperatoru burada Friedrich Barbarossuydu. Barbaros sözünün mənası qırmızı saqqal deməkdir, onu da məlumat kimi verirəm. Bu Friedrich Barbaros deyir, Göysu çay sahilində ələyəğin yumaq üçün düşübdür, yəni piyano olubmu, nə olubmusa, elə yıxılıb qalıb orada, deyir, belinə çatmamış heç su, amma yekunda Friedrich Barbaros boğulub ölüb. Və üçüncü Səlib yürüşü də yekun məqsəddə deyək ki, məğlubiyyətlə nəticələnibdir. Bundan sonra gəlir 4-cü Səlib yürüşü və türklərdə bir söz var. 4-cü Səlib yürüşü dananın quyruğunun qopduğu yerdir. Niyə görə? Çünki 3-cü Səlib yürüşünə qədər məqsədlər İncə Qüdsü azad eləmək idi. Ay nə bilim, müqəddəs torpaqlar uğrunda mübarizə idi, kafirlər. İndi onlar da müsəlmanlara kafirdir. Müsəlman bunlara kafirdir. Deyir, qaçan da Allah'a çağırır, qovan da Allah'a çağırır. Nəsə, amma 4-cü Səlib yürüşündə işlər dəyişmişdi. 4-cü Səlib yürüşündə deyək ki, Romadan çıxan səlibçilər, ümumiyyətlə 4-cü Səlib yürüşünə Roma papası 3-cü İnnokenti başçılıq edir bu yerində. Romadan çıxan səlibçilərin əsas məqsədi 1-ci Fələstinə idi təbii ki, Qüdsə ələ keçirmək idi. Amma sonrakı dövrdə onlar Misirə hücum eləmək istəyirlər. Nəyə görə Misirə hücum eləmək istəyirlər? Çünki Səlahəddin Əyyubi idi axı gəlib Misir idarə edirdi Əyyubi. Misiri belə deyim ki, məğlub eləyirdilər ki, eləmək istəyirdilər ki, burada Əyyubi yox idi ha ta. Misiri məğlub eləmək istəyirdilər ki, artıq Misir Fələstin üçün təhlükə yarada bilməsin. İndi o Bizansa kömək üçün gəlməlidirlər əslində. Əsas məqsəd Bizansa hücum deyil idi. Əsas məqsəd Fələstinə hücum idi. Sonra bir hücumun dediyim kimi, istiqamətini dəyişirlər Misirə. Amma sonra istiqamət yenə dəyişir. Niyə dəyişir? Onlar deyir ki, Aralıq dənizi ilə gələcəkləri üçün çoxlu gəmi lazım idi onlara. Gəmi üçün də bu İtaliya şəhərlərindən biri olan Genua ilə, Venesiya ilə gəlib, belə deyim ki, danışıq apardılar. Və bu danışığın nəticəsində Roma papasına həmin şimali İtaliya dövlətləri gəmi verməyə razılıq verir. Amma deyir, səndən bir dənə şey istəyirik ki, burada hücumu sən eləməlisən Bizans üzərinə. Bunların Bizans üzərinə hücum eləməkdən məqsədi nə idi? O dövrdə Aralıq dənizində, belə deyim ki, ticarət ağalığı Bizansın əlində idi. Bu dövlətlər istəyirdilər ki, ticarəti öz əllərinə keçirsinlər. Roma papası oturub fikirləşir ki, indi mən bunlardan cəmi alıramsa məcbur bunların dediyini eləyəcəm. Bir də bir yandan da fikirləşir ki, bir dəqiq, elə bu mənim özüm də Bizansı əzmək istəyirəm də. Elə rast ki, bunlar deyirlər ki, Bizansın nəzarətini götürmək istəyirik. Deyir, elə mənim də özüm, belə deyim ki, öz məqsədim üçün istifadə eləyim də bunu. Yəni, pravoslav kilsəsini özümdən tabi eləmək məqsədindən istifadə edeyim. Bir heç nə ilə bu dəmdə, nəsə 1204-cü ildə oradan çıxırlar, gəlirlər Bizansa, girirlər Konstantinopol şəhərinə və 1204-cü ildən itibarən 1261-ci ilə qədər davam eləmiş Latın imperiyasını yaradırlar. Latın imperiyası dövründə, ümumiyyətlə Səlib yürüşü zamanı Bizansa, bunlar çox qəddarı xəyata keçirmişlər. Yəni, bunlar 4-cü Səlib yürüşündə özlərini deyib iç üzün göstərirlər. Yəni, əvvəl deyirdilər ki, düşmən kafirdir deyə onlarla mübarizə aparırıq. İndi öz din qardaşlarına qarşı bu şəkildə davranmağı onu göstərir ki, yox, bunların dərdi, kafir dərdi dövülmüş, elə puluymuş. Məsələn, burada Müqəddəs Sofiya məbədini dağıdırlar, insanlara zülüm verirlər, əzab verirlər və nəhayətində 3-cü Səlib yürüşü, 4-cü Səlib yürüşü Bizans üçün çox ağır nəticələnir. Bizans 1261-ə qədər öz müstəqilliyini dolayısıyla itirir, həmişəli itirmir də, müvəqqət itirir. Amma Aralıq dənizində, dəniz ticarətində ağalığını həmişəli itirir. Bizans 1261-ci ilə Latin İmperiyasına son qoyur, səlibçiləri qovur buradan, hə. Amma deyir ki, əvvəlki qüdrətini itirmişdir, özünə qayıda bilmir. 13-cü əsrin sonlarına qədər 4-ü buradan getdi, 4 dənə də əlavə olmuşdu, ümumi 8 Səlib yürüşü olmuşdu. Yekunda bu 8 Səlib yürüşünün nəticəsi məğlubiyyət olur. Yəni, istədiklərini əldə edə bilmək düzdür. Xırda-xırda ayrı Səlib yürüşündə, məsələn, birinci Səlib yürüşü uğurlu olmuşdu, hə. Amma sonrakı Səlib yürüşündə bu uğuru davam elətdirə bilmirlər. Hətta orada səhv eləmirəmsə, neçənci Səlib yürüşü idi? O Səlib yürüşü haqqında məlumat verib, üçüncü Səlib yürüşü idi neçə deyir ki, o Səlib yürüşündə fransız qoşunları gəlir, deməli, Səlcuq qoşunları fransızın, belə deyim, qüvvələrini izləyir. Bir yerdə görürlər ki, fransızların artıq, məsələn, yemək yox, su yox,
Ona görə aclıqdan ölürlər də. Səlcuqlar bunlara, Səlcuqlar bunlara kömək edir. Ondan sonra 3000 mi, nə qədər mi, dedim, şey, Fransız Xristiyan şeyə keçirir. Səlcuqların himayəsini qəbul edir və müsəlman olur. Orada əlavə yerdə belə bir məlumat vardır. Prosto nəsə tam dəqiq yadımda qalmayıbdır. İndi bu neçən sərb yürüşü yazılıb orada? 3, 2... Hə, onda elə 3-cü ay. İndi bu 3-cü sərb yürüşündən, 3-cü sərb yürüşü deyirəm, ümumiyyətlə sərb yürüşündən danışdım, qutardım. Bir də mən burada dərsin sonunda Reconquista hərəkatından danışmalıyam. Birinci Reconquista hərəkatından danışanda xəritəmizdə Pirinei yarımadasını göstərirəm. Reconquista. Pirinei yarımadasını göstərirəm. Pirinei yarımadasında 8-ci əsrdən etibarən, hansı ki Abbasilər hakimiyyətə gəldiyindən sonra Kordova xilafəti yaranmışdı. Çünki buradakı Əməvilər deyir, Abbasilərin hakimiyyətini qəbul eləmirlər deyə Kordova xilafətini yaradırlar. Kordova xilafətinin dövründə deyir, burada mədəniyyət, iqtisadiyyat inkişaf edir. Çox şey var orada. Məsələn, nə bilim, rəqəmləri gətirirlər, sonra Avropa bunlarda rəqəm öyrənir. Küçələri lampa ilə işıqlandırırlar. Zat bunlar o qədər önəmli şeylər deyil. Amma bir önəmli şey var ki, onların Sevilyada, bir də Granada'da memarlıq abidələri vardır. Elhamra, bir də Əlkəsar abidələri buradakı müsəlmanların qurucu olduğunu göstərir, mədəniyyət yönümlü olduğunu göstərir. İndi bu Reconquista sözünün mənası nədir? Bax, ümumiyyətlə şərqə doğru sərb yürüşünü sıraladım. Şərqə doğru sərb yürüşü baş verir, nəticə sıfır. Roma papası uğur qazanamır da. Sonra Roma papası deyir ki, Reconquista adlı bir hərəkat başladır. Hərəkatın mahiyyəti nə idi? Avropadakı səlibçiləri Avropadan vurub çıxarmaq. Yenə səhv dedim. Avropadakı ərəbləri Avropadan vurub çıxarmaq. Bu Avropadakı ərəb deyəndə söhbət hardan gedir? İspaniya ərazisindən gedir. Deməli, Pirinei yarımadasından vurub çıxartmaq istəyirdi. Ümumi Reconquista hərəkatı 11-15-ci əsrə əhatə edibdi. Reconquista hərəkatı müəyyən miqdarda 11-ci əsrə qədər də davam edibdi. Amma 11-ci əsrə qədər uğursuzla da davam eləmişdi. Bunun səbəbi nə idi? Çünki Kordova xilafəti vahid haldaydı. Amma 11-ci əsrdən etibarən o ki, Kordova xilafətində daxili çəkişmələr başladı, Pirinei yarımadasının işğalı asanlaşır. İşğal deyəndə xristiyanlar tərəfindən tutulması asanlaşır. Bu, belə deyim, hərəkatın gedişində 4 dənə krallıq yaranır. Kastilya, Aragon, Navarra, Portuqaliya. Və bu krallıqlar sonra 1479-da Kastilya ilə Aragon birləşir və Vahid İspanya dövləti yaranır. Testlərdə qabağımıza test çıxır. Vahid İspanya dövləti nə zaman yaranmışdı? 1479-da. Sonra Vahid İspanya ilə Fransa ərazisi arasında Navarra ərazisi bölüşdürülür. Elə təqdimi göstərək ki, Navarra da bu torpağa düşür, bu əraziyə düşür. Həmin ərazi bölüşdürülür. Bir dənə, hələ indi bu dövrdə Granada əmirliyi qalmışdı müsəlman dövlət kimi. Granada əmirliyini də ki, deyir, İspanya kralı biraz özünü düzəldəndən sonra, özünü toparlayandan sonra 1492-ci ildə süquta uğradır. Deyir, Granada əmirliyinin süquta uğraması ilə Pirinei yarımadasında Portuqaliya ərazisi, yəni Asturiya ərazisi istisna olmaqla bütün ərazilər İspanya krallığının nəzarətində birləşdirilir. İndi bununla da biz Reconquista hərəkatını qutardıq. Bir də Səlib yürüşünün nəticələrindən danışacağıq. Səlib yürüşünün həm iqtisadi, həm sosial-siyasi nəticələri var idi. İqtisadi nəticələrin içərisində o qədər, belə deyim ki, önəmli şeylər yoxdur. Nə bilim, məsələn, orada biraz qarışdırıcı məqamlar var. Məsələn, barıtla tanış olmaq, kompasla tanış olmaq, onu götürüb yazıblar sosial-siyasiyə. İqtisadi nəticənin içərisində, məsələn, bir sıra qidalar var. Məsələn, deyirəm, ərikdir, qarpızdır, belə şeylər o qədər də önəmli deyil. Orada önəmli nədir? Ən böyük nəticələr nə olur? Ən böyük nəticəsi siyasi, sosial-siyasi hissəsinin içində deyir ki, axırlarda bir yerdə. Roma papası nüfuzunu itirir. Çünki bu, yekunda uğursuzluqla nəticələnir. Onun görə Roma papası nüfuzunu itirir. Sonra deyir, Aralıq dənizində belə deyim, dəniz ticarəti Bizansın əlindən keçir, Bizans və ərəblərin əlindən keçir Venesiya ilə Genuaya və ən böyük nəticəsi, bəs şərq üçün nəticəsi nə olur? Pis. Dağıntıya məruz qalır, işğala məruz qalır, ölüm, itim.
Deyir Hristiyanlar bura yürüyüş eləyəndə ümumiyyətlə biri var, yürüyüş eləyəndə tək müsəlmanları qırasan. Hristiyanlar deyir bura yürüyüş eləyəndə yahudiləri də qırırdılar burdakı. Yəni yekun hadisə şərq üçün bərbad olur, qərb üçün amma gözəl olur. Həm siyasi cəhətdən, sosial cəhətdən, həm də ki qalan şeyləri o qədər önəmli hesab eləmirəm də, nə bilim, qida, yeni qidalardan istifadə olunmadı. Və əziz abituriyentlər, bununla da sizə səlib yürüyüşünü qısa formada izah elədik. Növbəti dərs videosunda görüşmək ümidi ilə.